Dəyərli qonaqlar, hamınızı Azərbaycan Maliyyə Forumunda salamlayırıq. Xoş gəlməsiniz. Azərbaycan Respublikasının dövlət himni səslənir. Qarabağın azad olunması uğrunda həyatlarını fəda edən şəhidlərimizi bir dəqiqəlik sükutla an edək. Teşekkür ederim. Bugün ilk defadır ki, 5 sektor asosiasiya birlikdə bu miqyasda bir tədbir təşkil edib. Mən 5 asosiasiyanın təmsilçilərini və asosiasiyanı təqdim etmək istəyərəm. Azərbaycan Banklar Asosiasiyası, Azərbaycan Sığortaçılar Asosiasiyası, Azərbaycan Mikromaliyyə Asosiasiyası, Azərbaycan Fintech Asosiasiyası və Azərbaycan Fond Bazarları İştirakçıları Asosiasiyası. Asosiasiyaların rəhbərlərini və nümayəndələrini səhnəyə dəvət eləmək istəyərəm. Azərbaycan Banklar Asosiasiyasının prezidenti Zakir Nuriyev, Azərbaycan Sığortaçılar Asosiasiyasının icraçı direktoru Elmar Mirsalayev, Azərbaycan Mikromaliyyə Asosiasiyasının Müşahidə Şurasının sədri Cəlal Əliyev. Azərbaycan Fintech Asosiasiyasının İdarə Heyətinin sədri Ruslan Talıbov. Və Azərbaycan Fond Bazarları İştirakçılarının Asosiasiyasının İdarə Heyətinin üzvü Tələt Kəlayev. Xoş gəlməsiniz, hörmətli natiqlər. Açılış panelini başlaya bilərik və açılış üçün ilk sözü
Azərbaycan Banklar Assosiasiyasının prezidenti cənab Zakir Nuriyevə söz vermək istəyirəm. Təşəkkür edirəm Kristina xanım. Kristina xanım qeyd etdiyi kimi bu il ilk dəfə olaraqdan Azərbaycan maliyyə sektorunu təmsil edən bütün assosiasiyalar, onların üzvləri birlikdə keçdiyimiz 23-cü ilə qiymət vermək, qarşıdakı dövr üçün bizi gözləyən çağırışlar haqqında fikirlərimizi sizlə birlikdə bölüşmək və bölüşdüyümüz fikirlər əsasında da qarşıdakı dövr üçün fəaliyyətimizi tənzimləyəcək məsələləri tədbirlər planı şəklində təqdim etmək. Sizi 23-cü il maliyyə sektorunda baş verən dəyişikliklər, əldə edilmiş nailiyyətlər və yeni dövrdə qarşımıza duran çağırışları müzakirə ediləcəyi belə vacib bir tədbirdə Azərbaycan Banklar Assosiasiyası adından salamlayıram. Bildiyiniz kimi, bizim tədbirimizin əsas məqsədi iqtisadiyyatın inkişafı ilə maliyyə sektorunun potensialının uzlaşdırılması, maliyyə vasitəçiliyinin və maliyyə inklüzivliyinin gücləndirilməsi, bu sahədəki maneələrin aradan qaldırılması, eləcə də innovativ texnologiyaların tətbiqi ilə rəqəmsallaşmanın sürətləndirilməsi imkanlarını, bu əsasda ötən dövrdə Azərbaycan maliyyə sektorunun əldə etdiyi nailiyyətlər və qarşıda duran çağırışları müzakirə edildiyi bir platformada birləşdirməkdən ibarətdir. Baxmayaraq ki, İlk paneldə bu istiqamətlərdə müzakirələrimiz olacaqdır. Bank sektorunda son bir ildə baş verən əsas dəyişikliklər barədə qısa da olsa mən sizi məlumatlandırmaq istərdim. 23-cü ildə Azərbaycan Respublikası Mərkəzi Bankı faiz dəhlizi parametrini 8 dəfə baxmış, uçot faiz dərəcəni 8.25-dən 8% indirmişdir. Yuxarı həddini isə 9.25-dən 9-a indirdi. Faiz dəhlizinin aşağı həddini isə 6.25-dən 6.05-ə qaldırdı. 23-cü ilin sonu üçün bank sektorunun aktivləri ilkin məlumatlara əsasən 49,2 milyard mana təşkil edir. Bu da ötən dövrlə müqayisədə 4,5% çoxdur. Bununla birlikdə iqtisadiyyata kredit qoyuluşlarının həcmi ilkin məlumatlara əsasən 12 aylık müqayisədə 18,3% artaraq hesabat dövründə 23,2 milyard manata çatmışdır. Kreditlərin dollarlaşma əmsalı aşağı inməkdə davam etmiş, 18,8% təşkil etmişdir. 23-cü il noyabr ayının sonuna vaxtı keçmiş kreditlərimizin də portfeldə payı əhəmiyyətli dərəcədə azalmış və eyni dövrlə müqayisədə 31% azalmışdır. Problemli kreditlərin portfeldəki payı isə illik müqayisədə 1,3% bəndə azalaraq 1,9%-ə dək gerilənmişdir. 23-cü ilin sonuna banklardakı depozitlərin ümumi həcmi illik 2,3% artaraq 34,6 milyard manat təşkil etmişdir. Fiziki şəxslərin əmanətlərin həcmi isə 12,5 milyardan bərabərdir ki, bu da ötən dövrlə müqayisədə 9,2% çox olmuşdur. Depozitlərin də dollarlaşma əmsalı 36,4% olsa da fiziki şəxslərdə bu hədd 33,4% təşkil etmişdir. Bu əmsallar illik müqayisədə müvafiq olaraqdan 10,7 və 6,4% müvafiq olaraqdan azalmışdır. Bununla yanaşı bankların kapital mövqeyi güclənmiş, sektorun cəmi balans kapitalı illik 8,4% artımla 6,1 milyard manata ötmüşdür. 23-cü il ərzində banklar tərəfindən 1,1 milyard manat mənfəət əldə etdiyini və bunun da 22-ci ilə müqayisədə 17% çox olduğunu deyə bilərik. Hesabat dövründə bank kartlarının sayı illik 23% artmaqla 16,6 milyon ədəd təşkil edir. Bu artım böyük bir hissəsini isə təməssüz kartlar hesabına baş vermişdir. Belə ki, son 12 ay ərzində ölkədə kartların sayında təqribən 3,1 milyon ədəd artım və bu kartların 95,4% məhz təməssüz kartların payına düşmüşdür. Ötən ilin ilk 11 ay ərzində ölkə daxilində ödəniş kartlarla həyata keçirilən əməliyyatların 55,2% nəqsiz əməliyyatlardır. Kartlarla edən nəqsiz əməliyyatların həcmi 23-cü ildə eyni dövrlə müqayisədə 2 dəfədən çox artmışdır. Kəmiyyət və keyfiyyət göstəricilər yanaşıb, ötən il ərzində tənzimləyici çərçivəsində ciddi dəyişikliklər müşahidə etdik. 23-cü il ərzində banklar haqqında, valyuta tənzimi haqqında, əmanətlərin sığortalanması haqqında qanunlar kimi bank sektoru üçün əlaqədar münasibətləri tənzimləyən onlarla qanun və məcəlləyə dəyişiklik edilmişdir. Eyni zamanda bildiyiniz kimi Mərkəz Bank tərəfindən məcburi ehtiyat normasının hesablanması və saxlanması, banklarda likvidlik riskinin idarə edilməsi, aktivlərin təsdiqləşdirilməsi və mümkün zərərlərin ödənilməsi və xüsusi ehtiyatların yaradılması, kredit riskləri, o cümlədən kredit riskləri ilə bağlı prudensial normativ tələblər kimi bir çox qayda o zaman eyni zamanda banklarda korporativ idarə etmə standartları da yenidən baxılmış və dövrün tələblərinə uyğun olaraq yenilənmişdir. 23-cü ildə bildiyiniz kimi 7 il ərzində vergidən azad edilmiş əmanətlər üzrə fiziki şəxslərə
ödənilən faiz gəlirlərinin yenidən vergiyə cəlb edilmişdir. Vergi dərəcəsi isə 10% həddində müəyyən edilmişdir. Lakin bildiyiniz kimi ilin sonunda qəbul edilmiş dəyişikliklər əsasən 1 yanvar 2024-cü ildən başlayaraq banklarda azı 18 ay müddətinə əmanət yerləşdirilən və faizlərin müddətin sonunda götürən şəxslər vergidən azad edilmişdir. Faizlərin hər ay götürən şəxslərin isə gəlirinin 200 manata qədər hissəsi vergiyə cəlb olunmayacaqdır. Ötən il Azərbaycan Mərkəzi Bankı maliyyə istehlakçılarının hüquqlarının qorunması istiqamətində də bir sıra mühüm addımlar atdı. Qurum cəza və təhsis tədbirləri gördüyü maliyyə qurumlarının adlarının, eləcə də maliyyə sektorunun müxtəlif istiqamətlərlə bağlı şikayət indekslərini açıqlamağa başladı. Həmçinin ABA daxilində və bu istiqamətdə ekspert qrupları yaradılmış, görülüşlər təşkil edilmiş və təkliflər adiyyəti üzrə təşkil edilmişdir. Bildiyiniz kimi, hazırda hər bir bankın idarəetin sədri səviyyəsində yaradılmış işçi qrupumuz Mərkəz Bankı ilə birlikdə daxil olan bütün şikayətlərin araşdırılması, vətəndaşlara keyfiyyətli bank xidmətlərinin təqdim edilməsi üzrə müxtəlif tədbirlər həyata keçirməkdə davam edir. İl ərzində ABA nəzdindəki ekspert qruplarının sayı da artaraq 14-ə çatmışdır. Bunlarla yanaşı spesifik məqsədlərə xidmət etməsi məqsədilə adiyyəti qurumlarla da bir sıra işçi qrupları yaradılmışdır. Bunlardan bir sırasını qeyd etməm yerinə düşərdi. Azərbaycan Respublikasının 22-26-cı illərdə sosial-iqtisadi inkişaf strategiyasının 1-2-ci punktuna əsasən maliyyə çıxışın artırılması fəaliyyəti istiqaməti üzrə, bank sektoru üzrə təklifin genişləndirilən tədbirlərin həyata keçirilməsi tədbiri üzrə işçi qrupu, bank sektoru üzrə tələbin təşviqi tədbirlərin həyata keçirilməsi tədbirləri üzrə işçi qrupu, maliyyə inklüzivliyinin genişləndirilməsi və dövlət proqramının həyata keçirilməsi tədbirləri ilə işçi qrupu, Dünya Bankının əlverişli biznes mühiti layihəsinin maliyyə xidmətlərinin indikatoru ilə bağlı müvafiq sahədə təkmilləşmələrin həyata keçirilməsinə dair 23-cü ildə yol xəritəsi üzrə maliyyə bazarının inkişafı və kredit əlçatanlığı üzrə işçi qrupu. Azərbaycan Respublikasının işğaldan əzad edilmiş ərazilərinə böyük qayıdışa dair 1-ci dövlət proqramı işçi qrupu. Ödəniş kartları ilə frauda qarşı maarifləndirə tədbirləri üzrə tədbirlər planı üzrə işçi qrupu. 50 statusu olan müştərilərə münasibətdə xüsusi yanaşmanın formalaşdırılması və təkmilləşdirilməsi üzrə işçi qrupu. Maliyyə inklüzivliyinin genişləndirilməsi üzrə dövlət proqramının layihəsi üzrə işçi qrupu. Dayanıqlı maliyyə xidmətləri üzrə yol xəritəsi üzrə işçi qrupu. Maliyyə savadlığı üzrə işçi qrupu. Bütün bunları qeyd etməkdə məqsədim bank sektorunun artıq maliyyə sektorunun aparıcı hissəsi olaraqdan ölkədə həyata keçirilən bütün əhəmiyyətli layihələrin iştirakçısı, tərəfdaşı üzrə fəaliyyət göstərir və bu sahə üzrə yaradılmış işçi qruplarda bu proseslərə öz töhfəsini verir. Ölkəmizdə rəqəmsal ödəniş ekosisteminin inkişaf etdirilməsi və rəqabət qabiliyyətinin daha da artırılması bu sahədə beynəlxalq təcrübənin tətbiq istiqamətinə Azərbaycan Respublikası Mərkəzi Bankının və ekosistemi iştirakçılarının birgə fəaliyyəti 23-cü ildə də uğurla davam etmişdir. Diqqət yetirsək, başa vurduğumuz bu il Azərbaycan Respublikası Mərkəzi Bankının 21-23-cü illər üçün rəqəmsal ödəniş strategiyası icrasının son ildir. Məhz bu strategiyanın icrası çərçivəsində ən mühüm layihələrdən biri olaraq ödəniş xidmətləri və ödəniş sistemləri haqqında qanun qəbul edildi. Hazırda bu qanundan irəli gələn normativ sənədlərin hazırlanması istiqamətində Mərkəzi Bank tərəfindən aktiv fəaliyyət göstərilir. Mərkəzi Bank haqqında qanuna edilən dəyişikliklər əsasında rəqəmsal ödəniş ekosistemində innovativ həllərin tətbiqinin daha da genişləndirilməsi və yeniliklərin təşviqi məqsədi ilə sandbox adlanan xüsusi tənzimləmə rejiminin tətbiqi üzrə hüquqi çərçivə formalaşdırıldı. Ekosistemdə diqqət mərkəzində olan məsələlərdən biri də tətbiq edilən xidmət haqlarıdır. Qanunvericilikdə aparılan dəyişikliklərdən irəli gələrək ekosistemin iştirakçıları ilə sırf əməkdaşlıq çərçivəsində ölkəmizdə ilk dəfə olaraq Mərkəz Bankı tərəfindən ödəniş kartları ilə aparılan əməliyyatlar üzrə interçez xidmətlərinin yuxarı həddi müəyyən edilmişdir. Eyni zamanda sektorun müraciəti əsasında Mərkəz Bankın operatoru olduğu hökumət ödəniş portalında tətbiq edilən xidmət haqlarının optimallaşdırılması və günün tələblərinə uyğunlaşdırılması təmin edilmişdir. Məsafədən bank xidmətlərinin tətbiqi istiqamətində aparılan islahatların davamı olaraq artıq bank müştərisi ödəniş xidməti istifadəçilərindən yeni bank hesabının açılması zamanı videozəng tələbi də aradan qaldırıldı. Həyata keçirilən islahatlar çərçivəsində ödəniş terminalları infrastrukturunun təkmilləşdirilməsi də diqqət mərkəzində saxlandı. Qanunvericiliyə edilmiş dəyişikliklərdən sonra artıq maliyyə institutları tərəfindən quraşdırılacaq bütün POS terminallar təməssüz ödənişləri dəstəkləməlidir. 23-cü il ərzində banklar tərəfindən elektron bankçılıq, xüsusən də mobil bankçılıq xidmətləri inkişaf etdirildi.
Apple Pay, Google Pay kimi ödəniş həllərinin tətbiqinin genişləndirilməsi daima diqqət mərkəzində saxlanıldı. Rəqəmsal ödənişlər üzrə maliyyə savadlılığı səviyyəsində də fəaliyyətimiz uğurla davam etdi. Beynəlxalq və yerli maliyyə institutlarının iştirakı ilə əhalinin müxtəlif təbəqələri istiqamətlərinə seminar, treyning və konferanslar təşkil edildi. Fırıldaqçılıq əməliyyatlarına qarşı birgə mübarizənin təşkil nəticəsində ictimaiyyətin daha effektiv formada məlumatlandırılması üçün silsilə, videoçarxlar tərtib edilərək kütləvi informasiya vasitəsilərinin paylaşması təmin edildi. Fürsətdən istifadə edərək bu videoçarxların hazırlanmasında, onların yayılmasında və eyni zamanda əhalinin kütləvi informasiya vasitələri ilə marifləndirilməsi istiqamətində dəstək göstərən banklarımıza xüsusi əlavə olaraq da minnətdarlığımızı bildirmək istərdik. Son olaraq da Azərbaycan Mərkəzi Bankın valyuta mübadiləsi fəaliyyəti üçün kapital tələbi müəyyən edildi. Kapital tələbi bildiyiniz kimi Bakıda 600 min, hər əlavə obyektə görə 300 min, paytaxtlarda kənarda isə 150-450 min manat, hər əlavə obyektə görə isə 0-150 min manat müəyyən edildi. Valyuta mübadiləsi fəaliyyətini lisenziya almış şəxslər 6 ay ərzində bu tələbi yerinə yetirməlidir. Burada əsas hədəf ölkəmizdə turizm potensialının güclənməsi ilə əlaqədar vətəndaşlarımıza və ölkəmizə gələn xarici vətəndaşlara daha yüksək keyfiyyətli bank xidmətlərinin təqdim edilməsidir. Ötən dövr ərzində ABŞ ilə əməkdaşlıq edən yerli və beynəlxalq maliyyə qurumlarının sayı da artdı. Ümumiyyətlə, ABŞ ilə anlaşma memorandumu, niyyət protokolu və ya bu tiplə əməkdaşlıq sənədləri imzalayan bir çox sayda bildiyiniz kimi qurumlarımız var. Bunların içərisində Ekoloji Təbii Sərvətlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi, Azərbaycan Respublikası Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi, Dayanıqlı və Operativ Sosial Təminat Agentliyi, Azərbaycan Respublikası Vəkillər Kollegiyası, Qarabağ Dirçəliş Fondu, Azərbaycan Respublikası Mərkəzi Bankı Naxçıvan Respublika İdarəsi və digərləri. Beynəlxalq münasibətlərin inkişafı çərçivəsində də Türkdil Devlətlərinin Banklar Assosiasiyası Şurasının yaradılması məsələsində xüsusilə qeyd etmək istərdik. Türkdil Devlətlərinin Banklar Assosiasiyası Şurası, Şura 4 noyabr 2022-ci il tarixdə bildiyiniz kimi Türkiyə Banklar Assosiasiyasının yaxından dəstəyi və Azərbaycan Banklar Assosiasiyasında yaxından dəstəyi və köməkliyi sayəsində yaradıldı. Şuranın yaradılması ilə əlaqədar anlaşma memorandumunda Azərbaycan Banklar Assosiasiyası, Qazaxıstan Respublikası Banklar Assosiasiyası, Qırğızıstan Banklar İttifaqı, Özbəkistan Banklar Assosiasiyası, Türkiyə Banklar Birliyi imza atdılar. Tədbirdə Türkiyə Banklar Assosiasiyasının prezidenti, Ziraət Bankın baş icraçı direktoru və idarə heyətinin üzvü Sayın Alparslan Çakar və vitse-prezident olaraq da Azərbaycan Banklar Assosiasiyasının sədri seçildi. Şuranın ikinci iclası isə 13 iyun 2023-cü ildə Bakıda keçirildi. Bakı səfəri çərçivəsində Şura üzvlərinin Azərbaycan Respublikası Mərkəzi Bankının sədri cənab Talib Kazımovla da görüşləri baş tutdu. Görüş zamanı müasir bank və maliyyə ekosisteminin inkişafı, innovativ həllər, rəqəmsal maliyyə texnologiyalarının və təhlükəsiz istiqamətdə əməkdaşlıq təcrübə mübadiləsi və bu sahədə beynəlxalq təcrübənin öyrənilməsi və tətbiq sahəsində fikir mübadiləsi aparıldı. Şuranın növbəti iclasının bu il Özbəkistanda keçirilməsi planlaşdırılır. Qeyd etdiklərim bank sektoru üçün ötən ilin qısa xülasəsi idi. Tədbirlərin davamında isə maliyyə sektorunun 23-cü ildə əldə etdiyi nailiyyətlər haqqında daha ətraflı məlumatlar veriləcəyini və yeni dövrün çağırışları ilə bağlı geniş və hər tərəfli sizə məlumatlar veriləcəkdir. Bu forumun ilk forumumuz olduğunu nəzərə alaraqdan və bu foruma qatılan bütün tərəfdaşlarımıza, bütün üzvlərimizə dərin minnətdarlığımızı bildirmək istəyirik və inanıram ki, forumun növbəti panellərində biz sektorda gedən proseslər haqqında daha geniş sizi məlumatlandıracaq və maliyyə sektorunun digər iştirakçıları da öz sahələrində, öz rəhbərliyi etdiyi assosiasiyalar çərçivəsində görülmüşlər haqqında sizi məlumatlandıracaq və qarşıdakı dövr üçün qarşımızda duran vəzifələrin, qarşımızda duran çağırışlara bizim birgə reaksiyamızı, birgə fəaliyyət planımızın formalaşmasına təkan vermiş olacaqlar. Hər birinizə bu foruma qatıldığınız üçün təşəkkür edirəm. Forumun işinə uğurlar arzulayıram. Çox sağ olun, Zakir müəllim. Təşəkkür edirik. Maliyyə sektorun daha bir böyük rol oynayan sektor sığorta sektorudur. Azərbaycan Sığortaçılar Assosiasiyasının icraçı direktoru Elmar Mirsalayev, buyurun. Hörmətli xanımlar və cənablar, dəyərli forum iştirakçıları, hər birinizi salamlayır. Foruma öz işində uğurlar arzu edirəm. Bugün reallıq ondan ibarətdir ki, Azərbaycanın maliyyə sektoru günbəgün yenilənir, inkişaf edir və sabit təməllər üzərində böyüyür.
Möhtərəm Prezident Cənab İlham Əliyev də 2023-cü ilin 6 ayının sosial-iqtisadi yekunlarına həsr olunmuş müşavirədə də vurulamışdı ki, ölkəmizin maliyyə vəziyyətinin böyük dərəcədə yaxşılaşmasının bir çox səbəblərindən biri maliyyə sektorundakı nizam-intizam möhkəmləndirilməsidir. Bəli, bugün maliyyə bazarlarının nəzarət edici orqanı olan Azərbaycan Mərkəzi Bankı uğurla həyata keçirdiyi məqsəd yönümlü tənzimləmə siyasət nəticəsində maliyyə sistemimiz nizamla və sistemli şəkildə böyüyür, nizamla inkişaf edir. Hesab edirəm ki, bu böyümə və inkişafı təmin edən başlıca amillərdən biri də məhz maliyyə sisteminin dayanıqlığının qarantı olan sığorta sektorudur. Azərbaycan Sığortaçılar Assosiasiyası olaraq böyük qürur hissi ilə qeyd etmək istəyərdim ki, son 3 ilin nəticələrinə nəzarət salsaq, görürük ki, sığorta sektoru ümumi maliyyə sisteminin inkişafında nə dərəcədə aktiv rol oynamışdı. Belə ki, sığorta sektor 2021-ci ildə 16%, 2022-ci ildə 18%, 2023-cü ildə isə ilk dəfə sığorta yığımlarının 1 milyard manatı ötməsi və sığorta sektorunun ÜDM-dəki payının 1%-in keçməsi ilə 28%-dən çox böyümüşdü. Peşəkar sığorta bazarı iştirakçıları olaraq başlıca hədəf və məqsədimiz mövcud dayanıqlı böyüməyin davamlılığını təmin olunmasıdır. Və biz bu məqsədimizə növbəti illərdə də nail olacağımıza əminik. Çünki Mərkəzi Bankın sığorta sektorunun inkişafı üçün atdığı mütərəqqi dəstəkləyici addımlar, həyata keçirdiyi fundamental əhəmiyyətli islahatlar bizim əminlik göstəricimizdir. Bu yolda ən səmimi niyyətimiz dövlətimizin inkişafına dəstək verməkdir. Çünki güclü sığorta, güclü iqtisadiyyat, güclü iqtisadiyyat isə güclü dövlət deməkdir. Təşəkkür edirəm. Elmar müəllim, çox sağ olun. İndi isə Azərbaycan Mikromaliyyə Assosiasiyasının Müşahidə Şurasının sədri Cəlal Əliyevə söz vermək istəyərdim. Təşəkkür edirəm Kristina xanım. Hörmətli Maliyyə Forumu iştirakçıları, dəyərli xanımlar və cənablar. Azərbaycan maliyyə sektoru ölkə iqtisadiyyatının ən stabil və dinamik inkişafını qoruyub saxlayan sahələrindən biridir. Müstəqillik dövründə keçilən yola nəzər saldıqda, xüsusən son 20 ildə bu sektorun daim inkişaf etdiyini, özünün xidmət keyfiyyətini artırdığını, dövrün tələblərinə uyğun innovasiyalara müraciət edərək daha çox əhalini və iqtisadi subyektləri əhatə edə bildiyini görürük. Maliyyə sektoru elə bir sahədir ki, burada baş verən istənilən dəyişiklik sürətlə bütün digər sahələrdə əks olunur, bütün iqtisadi subyektləri və geniş əhali kütləsinə toxunur. Ona görə də maliyyə sektorunu təmsil edən subyektlərin 5 assosiasiyasının bugün keçirilən forumu bütövlükdə maliyyə sektorunun baxışını ifadə edir. Maliyyə sektoru həmçini dövlət-özəl sektor əməkdaşlığının ən aktiv iştirakçı sektorlarından biridir. Bu aktiv iştirakçılığın və dəstəyin nəticəsidir ki, son 20 ildə hətta qlobal səviyyədə baş verən turbulenslər belə Azərbaycan iqtisadiyyatına və əhalinin maddi səviyyəsinə təsirləri minimuma endirilə bilmişdir. Azərbaycan maliyyə sektorunun bir hissəsi də mikromaliyyə təşkilatlarıdır və bu fəaliyyət əsasən bank olmayan kredit təşkilatları tərəfindən həyata keçirilir. Ölkəmizdə ilk bank olmayan kredit təşkilatının yaranmasından 25 il ötür. Mövcud olduğu gündən bu günə qədər bank olmayan kredit təşkilatları ilk dövrdə məcburi köçkünlərin, müharibədən zərər çəkmiş insanların, daha sonraki dövrlərdə isə həm də regionlarda bütövlükdə əhalinin maliyyə xidmətlərinə çıxışının yaxşılaşdırılması istiqamətində fəaliyyət göstərmişdir. Daha sonraki illərdə mikromaliyyə institutları mikro-kiçik orta bizneslərin inkişafına dəstək olaraq, onların ehtiyacına uyğun məhsullar yaradaraq, sahibkarlığı dəstəkləmiş, eləcə də kənd yerlərində yaşayan əhalinin iqtisadi fəaliyyətinin inkişaf prosesində fəal iştirak etmişdir. Mikromaliyyə təşkilatları əhalinin maliyyə savadlığının artırılmasında, borc mədəniyyətinin formalaşmasında, maliyyə planlaşması, xərclərin idarə edilməsi kimi məsələlərdə də təlimlər və maarifləndirici layihələr vasitəsilə inkişaf etmişdir. Mikromaliyyə fəaliyyəti həm də maliyyə sektorunun digər subyektləri üçün müştərilərin, istehlakçıların hazırlanmasında da töhfə vermişdir. Belə ki, mikro və kiçik sahibkarlıq subyektləri və alət təsərrüfatları öz fəaliyyətini böyütdükcə onların bank xidmətlərinə,
bank xidmətlərini üst tutur, formalaşan aktivlərinin sığortalanmasına ehtiyac sıralanır, öz bizneslərində fintechlərin məhsullarına müraciət edirlər. BMT-nin dayanıqlı inkişaf məqsədlərindən 4 məqsədə nail olmaqda mikromaliyyə xidməti ən güclü alətlərdən biri kimi qeyd edilmişdir. Bugün ölkəmizdə 54 bank olmayan kredit təşkilatı fəaliyyət göstərir. Son 5 ilə nəzər saldıqda bank olmayan kredit təşkilatlarının cəmi aktivlərinin 2023-cü ilin 3-cü rübündə 2 dəfə artaraq 682 milyon manata çatdığını görürük. Və bu aktivlərin 80% müştərilərə verilmiş kreditlərdir. 30 sentyabr 2023-cü il tarixində müştərilərə verilmiş kreditlər yarım milyardı keçmişdir. Həmçinin bu göstərici müvafiq 2019-cu il müvafiq göstərici ilə müqayisədə 2 dəfə çoxdur. Eyni zamanda bank olmayan kredit təşkilatlarının vergi ödənişi də artmışdır. 2023-cü ildə bu rəqəm 10,7 milyon manat olmuşdur. Bank olmayan kredit təşkilatlarının bütövlükdə maliyyə sektorunun fəaliyyətində dövlətin və tənzimləyici orqanların mərkəzi bankın fəaliyyətini harici qeyd etmək lazımdır. Vətəndaşların yaşayış səviyyəsinin yaxşılaşması, məşğulluğun artması, gəlirlərin artması, əhalinin rifahının yaxşılaşdırılmasında dövlət tərəfindən həyata keçirilən proqramların və strategiyaların ayrıca rolu vardır. Bunlardan biri kimi 2019-cu ilin 28 fevralında Azərbaycan Respublikası Prezidentinin fiziki şəxslərin problemli kreditlərinin həlli ilə bağlı əlavə tədbirlər haqqında imzaladığı fərmanı qeyd etmək olar ki, böyük sayda əhalinin problemlərinin həll olunması ünvanlanmışdır və dolayısıyla maliyyə sektorunun iştirakçılarının da sağlamlaşmasına xidmət etmişdir. 2020-ci ildə baş vermiş pandemiya zamanı Azərbaycan dövlət tərəfindən sahibkarlıq subyektlərinə və əhaliyə ünvanlanmış dəstək mexanizmləri də dolayısıyla maliyyə sektoru iştirakçılarının sabitliyinə şərait yaratmışdır. 2023-cü ildə bank olmayan kredit təşkilatlarının inkişafında və xidmətinin keyfiyyətinin yaxşılaşdırılmasında ən mühüm addımlardan biri 06 iyul 2023-cü il tarixində bank olmayan kredit təşkilatına qanuni olan düzəlişlərin Azərbaycan Respublikası Prezidenti tərəfindən təsdiq edilməsi olmuşdur. Bu düzəlişlər bank olmayan kredit təşkilatlarının əhaliyə daha sürətli və keyfiyyətli maliyyə xidmətləri göstərmək üçün yeni alətlər və imkanlar təqdim edəcəkdir. Dövlət qurumları və dövlət özəl sektor əməkdaşlığı və tənzimləyici orqanın bu prosesdə dəstəyinin ən mühüm əlamətlərindən biri də bank olmayan kredit təşkilatlarının Azərbaycan Mikromaliyyə Assosiasiyasının timsalında maliyyə əlçatanlığın artırılması ilə dövlət proqramının hazırlanmasına cəlb edilməsi olmuşdur. Eyni zamanda Azərbaycan Mikromaliyyə Assosiasiyası bank olmayan kredit təşkilatları sektorunun, mikromaliyyə sektorunun təmsilçisi olaraq müxtəlif işçi qruplarında, Bayıq Zakir müəllim də sadaladığı işçi qruplarında iştirak edir və sektor adından təşkilərin verir. Dövlətin həyata keçirdiyi tədbirlər nəticəsində sahibkarlıq subyektləri öz fəaliyyətlərini şəffaflaşdırdıqca maliyyə əlçatanlığı artır və bank olmayan kredit təşkilatları tərəfindən iqtisadi subyektlərə və əhaliyə göstərilən xidmətlərin əhatəsi genişlənir. Son olaraq bizim qarşımızda duran çağırışlarla bağlı çox qısaca qeyd etmək istəyirəm. Bugün artıq süni intellektin əhatəliyini genişləndirdiyi rəqəmsəl maliyyə xidmətlərinin inkişafı dövründə yaşayırıq. İnternet və mobil rabitənin istifadə genişlənmişdir. Böyük auditoriya kütləsinə malikdir. Xeyli platformalar yaranmışdır. Burada kredit bürosu, Asan Finans kimi platformalara qeyd etmək lazımdır. Bank olmayan kredit təşkilatları da süni intellektin və rəqəmsəl texnologiyanın yeniliklərinə, nailiyyətlərinə müraciət edir. Və hesab edirik ki, bu məsələ qarşıda bizi gözləyən rəqəmsəl texnologiyanın tətbiqi ən vacib məsələlərdən biri olacaqdır. Azərbaycan Respublikası Prezidenti Ali Baş Komanda Cənab İlham Əliyevin rəhbərliyi ilə 2020-ci ildəki 44 günlük vətən müharibəsində torpaqlarımızın işğaldan azad edilməsi və 2023-cü ildəki 24 saatlik lokal antiterror əməliyyatı nəticəsində işğaldan azad edilmiş torpaqlarımızın əhalinin geri qayıtması, iqtisadi subyektlərin fəaliyyətinin bərpa olunması maliyyə sektoru qarşısında yeni vəzifələr qoyur. Bildiyiniz kimi, işğaldan edilmiş ərazilərdə böyük qayıdışa dair dövlət proqramı qəbul edilmişdir. Bu proqramın bir hissəsi olaraq geri qayıdacaq əhali üçün bank sığorta və maliyyə xidmətlərinə çıxış imkanlarının genişləndirmə məqsədilə
regionda maliyyə institutlarının fəaliyyətinin bərpası istiqamətində tədbirlər görülməsi üzrə Mərkəzi Bankın əsas icraçı olduğu işçi qrupu yaradılmışdır və Azərbaycan Mikromaliyyə Assosiasiyası həmin işçi qrupunun üzvüdür. Azad edilmiş torpaqlarda əhalinin qayıdaraq məskunlaşması, iqtisadiyyatın bərpası və yeni iş yerlərinin yaradılması istiqamətində mühüm işlər görülməkdədir. Əhalinin və iqtisadi subyektlərin keyfiyyətli və əlverişli maliyyə xidmətləri təmin edilməsi də maliyyə sektoru qarşısında duran çağırışlardan biridir. Bu forum ölkənin maliyyə sektorunun 5 aparıcı assosiasiyası tərəfindən təşkil edilməklə yalnız müştərilərə birbaşa maliyyə xidməti göstərən institutları deyil, bütövlükdə maliyyə sektorunun digər iştirakçılarını da əhatə etməklə yeni bir sinergi yaradacağına inanırıq. Hamımızın əsas məqsədi insanlara göstərilən maliyyə xidmətlərinin və onlar üçün xidmətlərin daha əl çatan və rahat olmasını təmin etməkdir. Diqqətinizə görə təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, Cəlal müəllim. İndi isə Azərbaycan Fintech Assosiasiyası İdarə Heyətinin sədri Ruslan Talıbova söz verirəm. Buyurun, Ruslan müəllim. Hörmətli xanımlar və cənablar, hər birinizi öz adımdan və Azərbaycan Fintech Assosiasiyası adından salamlayıram. Həmkarlarımın da qeyd elədiyi kimi, ümumiyyətcə 2023-cü il maliyyə sektoru üçün həm qlobal, həm də yerli səviyyədə öz əlamətdarlığı ilə yadda qaldı. Qlobal səviyyədə baxanda, xüsusilə fintechlərlə bağlı, 2022-ci ilə nisbətən, 2023-cü ildə nisbətən bazarda aktivlik zəifləsə belə, 2023-cü ildə Boston Consulting Group'un məlumatlarına görə birjalarda ticarət olunan ümumi fintechlərin bazar dəyəri kapitalizasiyası 550 milyard dollar təşkil eləmişdi və ümumiyyətcə qlobal səviyyədə 272 unicorn var idi ki, bu unicornların da təxminən dəyərləri 1 trilyon dollara gəlib çatırdı. Ümumiyyətcə dünyada qiymətləndirmələr onu göstərir ki, 2023-2028-ci illərdə fintechlərin inkişaf tempi ənənəvi bankçılıq tempindən təxminən 3 dəfə artıq olacaqdır və hazırda dünyada olan bu fintechlərin 2%-lik ümumi maliyyə sektorundakı gəlirləri 5 il sonra təxminən 10%-ə qədər yüksələcəkdir. Eləcə də Azərbaycanda lokal səviyyədə fintechlər üçün 2023-cü il kifayət qədər yadda qalan bir il oldu. Belə ki, bunun bu hadisənin içində ən əhəmiyyətlisi Zakir müəllim də qeyd elədiyi kimi ödəniş sistemləri və ödəniş mətləri haqqında qanunun qəbul olunması oldu ki, bu artıq fintechləri, ödəniş təşkilatlarını və elektron pul təşkilatlarını bir növ həmin bu maliyyə sektorunun içinə artıq birbaşa inteqrasiya edib bu sikli tamamladı. Noyabrın 2023-cü il noyabrın 9-unda qüvvəyə minən qanun artıq bir neçə yeni imkanlar və yeni fürsətlər fintechlər üçün təmin elədi. Belə ki, qanunun nəticəsində ümumiyyətcə ölkədəki fintechlərin lisensiyalaşma prosesi baş verəcək ki, bu da hər bir halda həm gələcəkdə digər ölkələrə daxil olmaq, həm ümumiyyətcə digər investorların ölkəmizə gəlməsi fonunda kifayət qədər əhəmiyyətli bir addım oldu. Digər tərəfdən qanun layihəsi, qanun çərçivəsində fintechlərə 2 ay müddətinə ödəniş xidmətləri məqsədi ilə kreditlər vermək imkanı verildi. Bundan əlavə ödəniş xidmətləri məqsədi ilə valyuta mübadiləri həyata keçirmək və s. bu kimi müəyyən imkanlar verildi ki, bu da ölkədəki həmin bu sektorun canlanmasında kifayət qədər töhfə verəcəyini düşünürük. Sandbox rejimi dediyimiz xüsusi tənzimləmə rejimi eyninə də bu yeni qanunla qəbul olundu və bu da həmin bu fintechlərimizə və digər ümumiyyətcə bütün maliyyə sektorundakı təşkilatlara özlərinin yeni çıxaracaqları məhsullarla bağlı müəyyən bir ilə qədər bir test rejimində bunu ərazi üzrə və yaxud hansısa seqmentlər üzrə istifadə edə biləcək və bunun nəticəsində həm Mərkəzi Bank bu produktu daha yaxşı başa düşəcək və eyni ilə də həmin bu şirkətlər bu məhsulların nə dərəcədə faydalı və nə dərəcədə özünü biznes baxımından doğrultmağını dəqiqləşdirə biləcəklər. Açıq bankçılıqla bağlı yol xəritəsi ötən dövr ərzində müəyyən olundu və həmin bunun nəticəsində də artıq banklar və fintech təşkilatları arasında əməkdaşlıq daha da güclənəcək və daha geniş vüsət alacaqdır. Belə ki, artıq bir növ bütün bu qlobal səviyyədə olan danışıqlar və qlobal səviyyədəki müzakirələrin nəticəsində də məlum olur ki, artıq datanın sahibi əvvəllər olduğu kimi ənənəvi təşkilatlar, ənənəvi maliyyə təşkilatları deyil, artıq müştərilər özləridir və bu da ki, üçüncü tərəf təşkilatlarına, üçüncü tərəf təchizatçılarına imkanlar yaradırkən onlar özlərinin yeni maliyyə xidmətlərini belə deyək, dəyər zəncirini dəyişdirərək daha fərqli formatlarda və daha yeni formatlarda təqdim eləsinlər və nəticədə artıq belə deyək, nəticədə bu müştərilər üzərində müştərilərlə bağlı həmin bu rəqabət artıq bir növ
rəqəm data monopoliyasından çıxıb daha çox istifadəçilərin rahatçılığı və istifadəçilərə təqdim edilən xidmətlər üzərinə inəcəkdir. Ümumiyyətcə sektorun belə fəaliyyəti ilə bağlı 2023-cü ildə Azərbaycan və Türkiyə Fintex forumu ölkədəmizdə keçirildi. İlk dəfə orada Türkiyənin Fintex təşkilatlarının rəhbəri və 20-yə qədər Türkiyə Fintex təşkilatı ölkəmizə gəldi. Bundan əlavə Baku Fintech Forumu təşkil edildiği ölkəmizdə haradasa İsrail, Qazaxıstan, Gürcüstan və Türkiyə təşkilatlarını yenə də belə regional və global oyuncularını bura dəvət eləmişdik. Növbəti dövrlərdə qarşımızda duran trendlər və qarşımızda duran çağırışlar nələrdir? Əsas trendlər hazırda ölkədə bildiyimiz embedded finance dediyimiz qeyri-maliyyə tətbiqlərindən maliyyə xidmətlərinin təmin olunması, blockchain sahəsində, süni intellekt sahəsində yeni trendlər və yeni fürsətlər yaranmaqdadır ki, bununla da bağlı 2023-cü ildə Mərkəzi Bank və Rəqəmsal İnkişaf Nazirliyi ölkədə süni intellekt alyansı yaratdılar. Bununla bağlı bir memorandum imzalandılar və düşünürük ki, bu sahədə də həm qlobal, həm də yerli səviyyədə müəyyən inkişaflar gözləmək olar. Eyni ilə də çağırışlara baxdıqda burada yeni bazara girən təşkilatların çağırışları əsasən daha çox düzgün investora cəlb eləmək olacaq və maliyyə mənbələri əldə eləmək olacaq. Çünki yeni qanunvericiliyə görə artıq belə deyək, nizamlama kapitalı və məcmu kapital bu ödəniş təşkilatları və elektron pul təşkilatları üçün artıq müəyyən olunubdur, yəni Mərkəzi Bank tərəfindən. Mövcud təşkilatların qarşısında duran əsas çağırışlar isə iki yerə bölə bilərik bunları. Bunlar regulativ çağırışlardır, hansılar ki, mövcud şəraitdə Mərkəzi Bankın artıq indiyə qədər MMC və indiyə qədər tam müstəqil fəaliyyət göstərdilərsə, bundan sonra lisensiyalaşdırdıqdan sonra artıq Mərkəzi Bankın tələblərinə tamamən uyğunlaşmaq lazım olacaq növbəti 6 və 12 aylıq dövrdə. Bundan əlavə artıq müştərilər arasında çox populyarlaşmış son dövrdə bu məhsullardan olan, məsələn, mobil cüzdanlar və digər sahələrdə kiber təhlükəsizlik məsələləri çox ön plana çıxır və çox ciddi bu maliyyə sektoru üçün belə çağırışlardan biridir ki, burada hər bir təşkilat özü kifayət qədər müştəri məlumatlarının qorunması və bu sahədə öz prioritetlərini müəyyənləşdirmək üçün addımlar atmalı olacaqdır. Və əlbəttə ki, müştəriləri cəlb edib və saxlamaq ən böyük hazırda bu təşkilatlar qarşısındakı ən böyük belə deyək də çağırışlardan biri budur. Çünki müştəriləri cəlb eləmək özü bir ayrı məsələdir. Onu saxlamaq isə tamam başqa bir challenge-dir. Bu qədər, bir daha hər birinizə təşəkkür edirəm. Çox sağ olun, minnətdaram. Təşəkkür edirik Ruslan müəllim. Və Azərbaycan Fond Bazarı iştirakçılarının assosiasiyasının idarə heyətinin üzvü Tələt Kəlayev. Buyurun, Tələt müəllim. Hörmətli xanımlar və cənablar, hər kəsi assosiasiyamız adından salamlayıram və bütün iştirakçılara, spikerlərə uğurlar arzu edirəm. Assosiasiyamız haqqında qısa məlumat vermək istəyirdim. Assosiasiyamız 2007-ci ildə təsis edilmişdir. Hal-hazırda 12 aktiv üzvü mövcuddur və əsas məqsədi kapital bazarlarının peşəkar iştirakçıları arasında səmərəli fəaliyyəti həyata keçirmək və maarifləndirmə tədbirlərini həyata keçirməkdir. Bu istiqamətdə biz Azərbaycan Respublikası Mərkəzi Bankı, Kiçik və Orta Sahibkarlıq Fondu, Bakı Fond Birjası və investisiya şirkətlərin birgə təşkilatçılığı ilə investisiya səyahəti son 2 ildə həyata keçiririk. Bu investisiya səyahəti proqramının əsas məqsədi ondan ibarətdir ki, regionlarda maliyyə savadlığının artırılması, kapital bazarları vasitəsilə maliyyələşmənin təşviq edilməsidir. Bu istiqamətdə biz son 2 ildə Gəncə şəhəri, Lənkəran, Göyçay, Qəbələ, Naxçıvanda sahibkarlarla görüşlər keçirmişik, kapital bazarları haqqında məlumat təqdim eləmişik və üstünlüklər haqqında Bakı Fond Birjasının listing məsləhət proqramı haqqında məlumat təqdim eləmişik. Bundan ziyadə keçən ilki infrastruktur dəyişikliklər haqqında məlumat vermək istərdim. Belə ki, keçən ilin mart ayından etibarən Bakı Fond Birjası və Milli Depozit Mərkəzi öz sistemlərini təkmilləşdirib, yeniləyə bilər. Belə ki, Bakı Fond Birjası ticarət platformasını BETP adında işə saldı və
Milli Depozit Mərkəzi Mərkəzi Depozitar Sistemini işə saldı. Bu sistemlər beynəlxalq Mantran şirkəti tərəfindən hazırlanmışdır və ən yaxşı beynəlxalq təcrübələrə və ISO standartlara uyğun həyata keçirilmişdir. Keçən ilin əsas vacib məqamlarından biri regulativ reformaların həyata keçirilməsi olmuşdur. Belə ki, keçən ildən etibarən artıq kommersiya banklarına investisiya xidmətlərinin göstərilməsi üzrə icazə, yəni lisenziyanın verilməsi qüvvəyə minmişdir və cari ildən etibarən kommersiya bankları artıq investisiya fəaliyyəti, investisiya xidməti göstərə biləcəklər. Bu, əslində, mövcud investisiya şirkətləri üçün çox böyük çağırışdır, çünki yeni güclü rəqiblərin bazara gəlməsi deməkdir. Daha kapitallaşmış, daha böyük resurslara, insan resurslarına malik olan bir strukturların bazara girməsi deməkdir və bir investisiya şirkətinin nümayəndəsi olaraq bu bizim üçün yəni çox böyük çağırışdır. Lakin düşünürəm ki, bankların kapital bazarlarına daxil olması nəticəsində kapital bazarları daha da inkişaf eləyəcək, bazar ümumiyyətlə dərinləşəcək və rəqabət mühitinin artması nəticəsində xidmətlərin inkişafını biz müşahidə edə biləcəyik. İnfrastruktur dəyişikliklərindən əlavə Mərkəzi Bank ümumi emisiya sistemini işə salmağa başladı. Bu rəqəmsallaşdırmanın bir inkişaf istiqamətinin bir qoluydu. Yəni, artıq underwriterlər, emitentlər qiymətli kağızların qeydiyyatını tam olaraq elektronlaşdırılmış sistem vasitəsilə həyata keçirə bilərlər. Bura investisiya qiymətli kağızların qeydiyyatı, qiymətli kağızların xırdalanması, bölünməsi, dövriyyədən çıxarılması xidmətləri daxildir və bütün bu xidmətlər artıq Mərkəzi Bankın elektron sistemi vasitəsilə həyata keçirilməsi mümkündür. Bundan ziyadə vergi məcəlləsində müəyyən dəyişikliklər baş vermişdi. Keçən ilin fevral ayından etibarən tənzimlənən bazarlarda, yəni Bakı Fon Birjasında ticarət olunan səhm və istiqrazlar üzrə dividend gəlirləri, faiz gəlirləri və diskont gəlirləri fiziki şəxslər üçün 5 il ərzində vergidən azad edilmişdi. Bu öz növbəsində emisiyaların Bakı Fon Birjasında artmasına gətirib çıxardı və sonuncu rəqəmlərə əsasən Bakı Fon Birjasında 45 emisiya həyata keçirildi, 38-i istiqraz emisiyasıdır, 7-si səhm emisiyasıdır və toplam Bakı Fon Birjasının dövriyyəsi 15 milyard manata gəlib çatmışdı ki, bu da kapital bazarları tarixində rekord bir nəticədir. Bundan savayı 2004-cü illə dair bizi hansı prioritet istiqamətlər gözləyir? Birincisi, rəqəmsallaşma istiqamətində böyük işlər görüləcək. Yəni, kapital bazarın dövrün əsas tələbi ondan ibarətdir ki, bütün xidmətlər rəqəmsallaşmalıdır. Yəni, müştərilərin onboarding prosesindən tutmuş, tamamən elektron formata həyata keçirilməlidir. Bundan ziyadə qeyd etdiyim kimi, keçən ildən etibarən birja və Milli Depozit Mərkəzinin sistemləri yeniləndiyi üçün cari ildən etibarən investisiya şirkətləri öz ticarət platformalarını həmin sistemlərə API-lar vasitəsilə qoşaraq yekun investorlara, emitentlərə öz ticarət platformalarını təqdim edib fond birjasına birbaşa çıxışını təmin edəcəkdir. Yeni prioritet istiqamətlərdən biri investisiya şirkətlərində korporativ idarəetmə standartlarının tətbiq edilməsidir. Yəni, banklar bu istiqamətdə kifayət qədər inkişaf edib və Mərkəzi Bankın əsas tələblərindən biri odur ki, bu istiqamətdə bizim şirkətlərdə inkişaf etdirilsin və korporativ idarəetmə strukturu daha da təkmilləşsin və yekun olaraq rəqəmsallaşma o istiqamətdə də qeyd etdiyim kimi işlər aparılır və yekunlaşmaqdadır.
Sonda bütün iştirakçılara uğurlar arzu eləmək istərdim və düşünürəm ki, hər birimizin birgə iştirakimiz, birgə töhfəmizin sahəsində kapital bazarlarının inkişafına nail ola biləcəyik. Təşəkkür edirəm. Çox sağ olun, Tələt müəllim. İndi söz verilir Zakir Nuriyeva, Azərbaycan Banklar Assosiasiyası. Buyurun, Zakir müəllim. Hörmətli kolleqalar, biz bayaq da qeyd etdik ki, bu Azərbaycan maliyyə sektorunda ilk dəfə olaraqdan bu şəkildə sektoru təmsil edən bütün təmsilçilərin, onların ictimai birliklərinin birlikdə həyata keçirdiyimiz ilk tədbiridir bu şəkildə. Və biz çıxışlarda da gördüyünüz kimi artıq Azərbaycan maliyyə sektoru regionun ən güclü maliyyə sektoruna çevrilmişdir. Bugün regionumuzda baş verən, həyata keçirilən bütün önəmli maliyyət tədbirləri məhz Bakıda həyata keçirilir. Məhz Bakı bugün regionun ən aparıcı dövləti olaraqdan bütün sahələrdə olduğu kimi o cümlədən də maliyyə sektorunun avanqardıdır və maliyyə sektorunda olan bütün dəyişikliklər məhz Azərbaycanda, məhz Bakıda baş verir. Son, əgər biz 20 illik inkişafımıza baxmış olsaq, son 20 il ərzində Azərbaycan maliyyə sektoru daima davamlı və ardıcıl şəkildə inkişaf bir yolu keçmişdir. Və bütün bu inkişafımızın əsasında ölkəmizdə mövcud olan ictimai-siyasi sabitlik və daima yaxşı düşünülmüş, ardıcıl həyata keçirilən davamlı iqtisadi siyasət olmuşdur. Və bugün bizim əldə etdiyimiz bütün nailiyyətlərin, bütün bu uğurların kökündə məhz bu dayanır. Bugünlərin maliyyə sektoru ölkəmizin ən aparıcı sahələrindən birisidir. Bugün sektorumuzda 30 mindən yuxarı əməkdaş çalışır və bu cəmiyyətimizin intellektual bir hissəsidir. Və bugün biz fəxrlə deyə bilərik ki, ölkəmizdə həyata keçirilən elə bir önəmli iqtisadi proyekt yoxdur ki, maliyyə sektoru onun aparıcı, tərəfdaşı, partnyoru və ya icraçısı olmasın. Bayaq biz bir sıra proyektlərdəki iştirakımızı qeyd etdik. Bu, yalnız onların bir hissəsidir. Eyni zamanda çox sayda qeyd etmədiyimiz məsələlərdə yaxından maliyyə sektoru iştirak edir. Və eyni zamanda qarşıdakı dövr üçündə maliyyə sektoru bütövlükdə iqtisadiyyatımızın trendlərə uyğun olaraqdan digitallaşması, yeni innovativ texnologiyaların tətbiq edilməsinin sözün əsl mənasında aparıcı qüvvəsidir. Məhz bütün bu ideyaların həm tətbiqi, həm yaranması, həm inkişaf etdirilməsi, onun qanunvericilik bazasının formalaşması məhz maliyyə sektorundan irəli gəlir və maliyyə sektoru tərəfindən irəli sürülür. O nöqtəyi nəzərdən bugünlərdə ölkəmiz bilirsiniz, olduqca cəmiyyətimiz üçün əhəmiyyətli olan ictimai-siyasi bir hadisənin növbədən kənar prezident seçkiləri ərəfəsindədir. Məncə, biz ilk dəfə olaraqdan maliyyə sektorunu təmsil edən bütün assosiasiyalar və bayaq qeyd etdiyim 30 mindən yuxarı bir əməkdaşlarımızı təmsil edən bir forum olaraqdan bu məsələyə öz münasibətimizi bildirməmiz yaxşı olardı. Və əgər etiraz etməsəydiniz, biz öncədən bizim assosiasiyalarla birlikdə razılaşdırıldı, hazırladığımız bir bəyanatımız var. Əgər icazə versəydiniz, bu bəyanatı sizin diqqətinizə çatdırardıq və bu bəyanata sizin münasibətinizi bilərdik və bunu da ictimaiyyətə, cəmiyyətimizə elan edərdik. Çünki dediyim kimi, bütün sahələrdə aparıcı olan və bütün sahələrdə tərəfdaş və öz sözünü deyən maliyyə sektorunda bu kimi mühüm, əhəmiyyətli prosesə deməyə sözü var, deməyə fikirləri var və icazənizlə mən bu sözləri, fikirləri səsləndirərdim. Azərbaycan Maliyyə Forumu iştirakçılarının birgə bəyanatı. Son 20 ildən Cənab Prezident İlham Əliyevin liderliyi ilə Azərbaycan heç vaxt olmayan qədər böyük inkişaf yolu keçdi, güclü iqtisadiyyat, dayanıqlı maliyyə sistemi formalaşdırdı.
Her ötən il Azərbaycanın beynəlxalq nüfuzu daha da artıb, dünyanın enerji xəritəsində etibarlı strateji tərəfdaş olaraq ölkə layiqli yerini tutmuşdur. Azərbaycan özünə məxsus nümunəvi milli inkişaf modelini yaratmışdır. Ulu Endər Heydər Əliyevin yolu və Cənab Prezident İlham Əliyevin peşkar dövlət idarəçiliyi Azərbaycanın böyük təhlükələrdən hifz etdi, dünyada ən ağır sınaq və böhranlar dövründə də ölkəmizi təhlükəsizlik və əmin-amanlıq adası kimi tərəqqisinə rəvac verdi. Müzəffər Ali Başkomandan, Cənab Prezident İlham Əliyevin başlığı ilə ordumuzun vətən müharibəsində möhtəşəm qələbə çalması, ölkəmizin ərazi bütövlüyünü və suverenliyin tam bərpa olunması, işğaldan azad edilmiş ərazilərdə dövlət bayrağımızın ucalması müasir Azərbaycan dövlətçiliyi tarixinə qızıl səhifələr kimi daxil oldu. 2003-cü ildən bəri həyata keçirilən məqsəd yönlü islahatlar nəticəsində Azərbaycan iqtisadiyyatı sürətlə inkişaf edib. Ölkə iqtisadiyyatı 3,6 dəfə, qeyri-neft sektoru 3,5 dəfə, qeyri-neft ixracı isə dəfələrlə artmışdır. Azərbaycan qısa zaman kəsiyində aşağı gərili ölkə qrupundan çıxaraq yuxarı orta gərili ölkələr qrupuna daxil olan az sayda uğurlu nümunələrdən birisidir. Ölkəmiz son 20 ildə qlobal böhranlardan minimal şəkildə itkilərlə az çıxan az sayılı dövlətlərdən birisidir. Son 20 ildə ölkəmizdə yoxsulluğun azaldılmasına, məşğulluq imkanlarının genişləndirilməsinə yönəlmiş davamlı tədbirlər həyata keçirilmişdir. Əhalinin sosial-iqtisadi rifahının yaxşılaşdırılması, xüsusilə az təminatlı əhalə qrupunun sosial təminat məsələləri daim diqqət mərkəzində saxlanılmışdır. Bu dövrdə ölkənin maliyyə sistemi sürətlə dəyişən qlobal çağırışlara cavab olaraq inkişaf etmiş və milli iqtisadiyyatın mühüm təkanverici qüvvəsinə çevrilmişdir. Maliyyə sisteminin bütün sahələri, bank, sığorta, kapital və ödəniş sektorları üzrə yüksək səviyyədə kapitallaşmış, iqtisadi artımın maliyyələşməsinə əhəmiyyətli töhfə vermişdir. Ölkənin maliyyə sisteminin qlobal və daxili risklərə qarşı nümayiş etdirdiyi dayanıqlıq maliyyə sisteminə, xüsusilə bank sektoruna inamı gücləndirmişdir. Son 20 ildə bank sektorunun aktivləri 44 dəfə, depozitləri 25-52 dəfə artmışdır. Maliyyə sektorunda dollarlaşma kəskin azalaraq Cənubi Qafqazda ən aşağı səviyyəyə inmişdir. Bütün bunlar bank sektorunun və milli valyutaya inamı artırmışdır. Prezident İlham Əliyevin yürütdüyü siyasət nəticəsində son 20 ildə Azərbaycanda müasir maliyyə infrastrukturunun atributlarından olan nağdsız ödənişlər sürətlə inkişaf edib. Ümumilli ödəniş sisteminin dövriyyəsi 80 dəfə, ödəniş kartlarımızın sayısı 151 dəfə, ölkə daxili nağdsız əməliyyatların həcmi isə 950 dəfə artıb. Hazırda nağdsız ödənişlərə həyata keçirilməsi üçün tələb olunan vaxt ya saniyələrlə ölçülür. Milli iqtisadi inkişafa töhfə verən sahələrdən biri olan sığorta sektoru son 20 ildə sürətlə inkişaf edib. Bu dövrdə sığorta şirkətlərinin aktivləri 36 dəfə, sığorta haqları 17 dəfə, ödənişlər isə 37 dəfə artmışdır. Sektorun rəqəmsallaşdırma sığorta xidmətlərinin əlçatanlığını və keyfiyyətinin artmasına təminat vermişdir. İqtisadiyyat və maliyyə sahələrində əldə olunan nailiyyətlər milli iqtisadiyyatımız üçün böyük potensial yaratmaqla yanaşı, onun uzunmüddətli dayanıqlı inkişafı üçün zəmin yaratmışdır. Müasir dövrdə ölkəmiz keyfiyyətcə yeni inkişaf prioritetləri müəyyən edibdir. Azərbaycan Maliyyə Forumu iştirakçıları vahid mövqedə və yekdil fikirdə edirlər ki, Cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan uğurları davam etdirilməlidir. Prezident İlham Əliyevin qalib xalqın qalib lideridir. Şuşada, Xankəndində və digər azad olmuş ərazilərimizdə Azərbaycan bayrağı qaldıran böyük şəxsiyyət kimi o hər bir azərbaycanlı üçün milli liderdir. Biz Azərbaycan Maliyyə Forumu iştirakçıları olaraqdan bəyan edirik ki, Prezident İlham Əliyevin siyasətini tam müdafiə edirik və bundan şərəf duyuruq. Azərbaycan məhz Prezident İlham Əliyevin uzaqgörənliyi, məqsəd yönlü siyasi siyasətində yüksək rifah cəmiyyətinə inkişaf etmiş dövlətə çevriləcəkdir. Maliyyə Forumu iştirakçıları adından. Və bunun, əgər etiraz etməsə, biz sizin adınızdan qəbul edilməsini təklif edərdik. Hər kəsə təşəkkür edirik. Bizim tədbirimiz təbii ki, davam edir və bundan sonraki hissələrdə də biz bayaq çıxışlarda qeyd etdiyimiz kimi son 20 ildə və son dövrdə əldə etdiyimiz nailiyyətləri paylaşacaq və sizlərlə birlikdə müzakirələrimizi davam etdirəcəyik. Çox sağ olun, Zakir müəllim. Qısa olaraq 10 dəqiqəlik çay fasiləsi olacaq, sonra Yunus müəllimə səhnəni ötürəcəm. Çox sağ olun.